İzləyicilər tam əşyalı satılan orijinal 3 otaqdan ibarət super mənzil satılır. Mənzil yerləşir Xırdalan şəhərinin mərkəzində köhnə bazarla üzbəüz kristal bir yaşayış kompleksində. Bura mənzilimizin qonaq otağıdır. Mənzil sahibi öz istəyinə uyğun mətbəxlə qonaq otağının arasını açıb bu belə bir zal studiya tipli yığıb. Amma orijinal 3 otaqlıdır. 77 kvadratdır. Buradan eyvana çıxışdır. Bütün əşyalar hamısı qalır mənzildə. Balkonda gördüyünüz kimi bağlıdır. 7 mərtəbəli tam yaşayışlı binanın 2-ci mərtəbəsində yerləşir. Koridor hissəsi. Gördüyünüz, qeyd etdiyim kimi bütün əşyalar qalır. Kupçalıdır. Kupça əldədir. Burada yerləşir digər otaq, yataq otağı. Həqiqətən də çox gözəl, əla mənzildir. Orijinal 3 otaqdan ibarətdir. Kristal bir yaşayış kompleksində yerləşir. Qiymət 117 min manatdır. Enirim nəzərdə tutulub. Əmlakçının telefon nömrəsi ilə əlaqə saxlayın. Gəlin, baxın. Sağ olun.